Şimdi ben size bir şat haber demek istiyorum. Unun kıymetinde artık ucuzlaşma, emme hiss olunur, var. Ve son 20 günde Azerbaycan'da unun kıymeti 3%'den çok ucuzlaşır. Dünen Azerbaycan'da toptan satış merkezlerinde 50 kilogramlı un kisesinin kıymeti 32 manat, 31 manat üzere 50 kapı ve 34 manat arasında değişir. Biz de maşallah çöreği yiyen, çöreği yiyen halkı. Yoksa et az olsun, yağ az olsun ama çörek mütlak olmalıdır masamızın üzerinde. 50 kilogramlı un kisesinin en ucuz kıymete 31 manat 50 kapıya. Evet ki, taxıl MMC en baha kıymeti ise 35 manata Nural MMC satıb. 20 gün evvel ise dəvəçi taxıl MMC 50 kilogramlık un kisəsini 32 manat 50 qəpiyə, yəni 32 manat 50 qəpiyə bəli, Nural MMC isə 36 manata satıb. Mən bilmirəm, yəni ailələr hansı ki çoxdur, onlar həmən bu qiyməti enməni hiss edər də ki, yəni doğrudan da neçə qəpi, neçə manat enmə var qiymətlərdə. Məlumat üçün qeyd edək ki, son 5 ay ərzində Azərbaycanda unun qiyməti təxminən 16%-dən çox ucuzlaşıb. Siz bunu hiss etmişsinizmi? Düzdür, marketlərdən çörək alanda, ən çox zavod çörəyini alanda, məsələn, deyir, qiymət endirim var, qiymət aşağı düşüb, amma çörəyin çəkisi tamam yüngüldür də. Məsəl üçün, baxırsan ki, dünən 70 qəpiyə alırdın, bundan daha ağır idi və 65-60 qəpiyə satılan çörəklərin artıq çəkisində yüngüllük hiss olunur. Allah bizi çörəklə, unla imtihana çekmesin ve benden bu kadar. Sara Səfra Bahadır'dan.